Fevralın 12-si Bakı biznes mərkəzində Azərbaycanda ilk dəfə bəstəkarı Sevinç Tofiqqızı, rejisoru Rauf Əhmədov olan Sülhün Yaranışı adlı pantomima adlı filmin təqdimatı keçirildi. Təqdimatda müxtəlif sahələrin nümayəndələri, media və mətbuat nümayəndələri, Qarabağ qaziləri, Türkiyənin Azərbaycanda iş adamları və digərləri iştirak etdilər. Təqdimat mərasimini bəstəkar Sevinç Tofiqqızı açıq elan etdikdən sonra film nümayiş etdirildi. Filmin nümayişindən sonra tədbir iştirakçıları film haqqında öz fikirlərini bildirərək filmin yaradıcısı Sevinç Tofiqqızına və bu filmdə iştirak edən bütün aktyorlara uğurlar arzuladılar. Bəstəkar Sevinç Tofiqqızına fəxri fərman təqdim olundu. Sevinç Tofiqqızı tədbirdə iştirak edən hər bir kəsə öz minnətdarlığını bildirdi. Əvvəla sözü verən elə çıxdı. Yenə bütün qonaqlarımıza Çox təşəkkürümü bildirirəm ki, bugünkü təqdimatda hamınız iştirak etdiniz, məni tək qoymadınız. Çox sağ olun hər birinizi. Hər birinizə təşəkkür edirəm, hər birinizi öpürəm. Qarabağ qazilərim, qardaşlarım qabağıda mən baş əyirəm. Sizlər olmasaydı siz, biz burada indinə rahat bir təqdimat keçirərdik, nə rahat yaşayardıq. Yəni siz bizim övladlarımız üçün, bizlər üçün öz həyatınızı qurban verirsiniz vətən yolunda, xalq yolunda canlı şahidsiniz demək. Hər birinizi öpürəm. Çox sağ olun. Və mənim ən böyük arzum budur ki, ən böyük arzum. Biz də mən mahnılar yazıram, təqdimatlar keçirirəm, kliplər çəkdirirəm. Ə, bunu xalqıma nə isə bir çatdırıram. Yəni Sevindirirəm hardasa, amma ən böyük sevinci mənim o olacaq ki, mənim Qarabağ'a yazdığım möhtəşəm bir kompozisiyam, Zəfər kompozitoru Qarabağda səslənəcək. Və tezliklə bizim cənam prezidentimiz, bizim bayrağımızı Qarabağda dalğalandıracaq, Qışdağhan kəndində, Xocalıda mənim kliplərim orada çəkiləcək və mənim ən böyük arzum budur. Çox sağ olun, var olasınız. Təşəkkür edirəm. Əslində mən Seyin xanımı çoxdan tanıram, amma 2 gün bundan qabaq çəkiliş verdim tədbirlərin birində. O milli qəhrəman mübariz İbrahimov ağadır, bizim hamımızı qaldırdı əla təşkilatçılar qarışıq. Uğurlar arzulayıram. Lalə xanımın sözünə görə həqiqətən mən də belə bir məna aldım ki, bu filmdən ki, hər kəs yandakını qadrin bilməlidir. Başçın təşəkkürümü bildirirəm əjdən də hər birinizə buğurlar arz edirəm. Sevinç hamilədir. Çox təşəkkürlər edirəm. Sağ olun. İlkincə xanımlarımızı, bəylərimizi, bizim gözəl dəyərli ziyalılarımızı, qazilərimizi salamlayıram. Xüsusilə olaraq mən ə, onu qeyd eləyim ki, bir gänz olaraq ə, bu gün son filmi mə sey etdiyim müddətdə ə, öz ə, qəlbimdə bunu lal yuxu kimi qeyd elədim. Pantomima əslində gözəl bir dəyərli, bir hikmətlidir bir varlıqdır ki, səssiz anlamına yanaşdım. Amma buna baxmayaraq mən bu pantomima filmində xüsusi olaraq Raq Məmmədə təşəkkürlər bildirirəm. Qısa film olsa da böyük bir ürək var idi orada. Mən onu gördüm. Sevinci xalma minnətdarlıqlar bildirirəm ki, musiqi çalarları xüsusi olaraq orada öz yerinə tapmışdı. Bütün qəlahiyyət heyətə, bütün aktyor heyətinə hər bir kəsə minnətdaram. İnşallah bu sülh bu əminamanlıq daha da bizlərin uca məğləğə doğru aparar. Təşəkkür edirəm. Sevəndəyəm sizə, Rauf müəllimə sizə yeni-yeni yaradıcılıq -yeni -yeni uğurlar arzulayıram. Sağ olun. Uğurlarınız bol olsun. Təşəkkür edirəm. Allah sizdən razı olsun. Bu gün hamı Sevinc xanıma təşəkkür eləyib, Rauf bəyə təşəkkür eləyib. Mən də sənə təşəkkür edirəm, yəni bu gün dəvət etdiyinə görə. Çox geniş söhbətlər getdi burada, çox geniş, yəni bir mövzuydu həqiqətən. Pantomi Maar müəllim sözü olmasın. Mən doğrusu birinci dəfə izləyirdim, amma o sükutda, o səssizlikdə həqiqətən bitməyini istəmirdim. Təşəkkür edirəm. Ümidlə Sevinc xanım həmişə söyləmişəm, indi də söylüram, çox dəyərli bir xanımdır. baby face siması var. Yani ki dostlar alışlarımı tesliyor. Bu fikir size hardan geldi? Aslında bu ideya bizim senarist, rejissor Rauf Ahmetov'un ideyasıdır. Demeli, omenə zə təklif etdi ki, Sevinç xanım, mən belə bir ssenari yazmışam və buna gözəl bir film çəkmək istəyirəm. Pantomima filmi. Əlbəttə ki, bu Azərbaycanda ilk dəfə olacaq. İstəyərdim ki, siz o filmimizdə, pantomima filmimizə bizim mahnı kompozisiya, soundtrack kompozisiya bəstələyəsiniz. Əlbəttə mən bunu çox sevinclə qarşıladım. Ssenarini mənə verdi, oxudum, çox bəyəndim və Mən buna musiqiləri bəstələdim. E, sonra mən bu musiqiləri Raf müəllimə göstərdim, bəyəndi, dedi ki, tam elə, e, yəni burada hər e, insanın, orada e, hər o insanın bir obrazı var. Orada mən artıq o musiqidə onları canlandırmışam, belə deyək. İnşallah belə fikrimiz var ki, Sülhün yaranması bu pantomima filmi Avropa festivallarına göndərəcəyik. Yəqin ki, mühüm e, layiqincə bir yer alır. Ən böyük fikrimiz odur. Hətta Azərbaycanda ilk dəfə olduğuna bu pantomima fil filmi çəkildi. Artıq biz inkişaf bulunmuşdur bu pantomima filmi. Sadəcə biz də buna bir təkan verdik. İnşallah axarınca olacaq. Hələ bundan da başqa Rauf müəllimlə bizim başqa bir işbirliyimiz var. Pantomima filmi yenə çəkəcəyik biz. Hətta bizim fikrimiz var ki, bunu teatrlarda da canlı obrazda bunu canlandırsınlar. O mənim o musiqilərim gedə-gedə. Yəni belə bir planlarımızda var ki, belə bir şeylər yaradaq. Sonra Rav Əhmədovla mənim bir başqa ə, bir sənədli film, bir də bir ə, bir, bir, bir saatlıq bir filmimiz olacaq. O da böyük bir layihədir. Ə, yəni hələ qoy tam açıqlama verməyəm. O filmin də elə musiqilərini mənə həvalə ediblər. Mən yazacağam, bəstələyəcəm o filmin musiqilərini. Və yaradıcılığınızda uğurlar arzulayırıq. Vətənpərvər bir xanım kimi sizə bol-bol nailiyyətlər arzu edirik. Ə çox sağ olun ki, bugünkü təqdimatda hamınız iştirak elədiniz. Ə, bu mənim borcumdur. Mən bir vətənbəyər var xanım kimi yenə deyirəm, vətənimlə dəli canımı qurban verməyə hər an hazıram. İnşallah ən böyük arzum odur ki, tezliklə bizim Qarabağımız, Şəxəkhan kəndi, Laçın Kəlbəcər, Xocalı tezliklə alınsın o torpaqlarımız və mənim o möhtəşəm kompozisiyam, klipim orada səslənsin. Siz bildiniz kimi, bugünkü təqdimatın aparıcısı və təşkilatçısı məndəm. Mənim üzərində çox böyük yük var idi. Ona görə də mən istəyirəm biraz daha ətraflı bugünkü təqdimat haqqında sizə məlumat verim. Bildiniz kimi, bu gün Pantomim filminin təqdimatı idi. Pantomim, bildiyiniz kimi, Azərbaycanda belə bir film çəkilməmişdi. Pantomim sözsüz filmdir, teatr dilində. Yəni burada aktyorlar yalnız və yalnız üz mimikaları ilə, jestlərlə və ya da musiqi ilə öz fikirlərini öz tamaşaçılarına çatdırırlar. Bugünkü pantomim filminin ə, ə, mövzusu isə sülhdür. Yəni sülhün yaranması, sülhün, sülhün hər zaman qələbə çalması. Bildiyiniz kimi biz ə, sülh qanımızdadır, sülh. Biz hər zaman sülh sevən xalqıq. Ə, bugünkü pantomim filminin rejisoru Rauf Əhmədov idi. Bəstəkarı Sevilən xanım Sənicxan Tofiqqızı idi. Yen çox gözəlsiz. Özünüz də içəridə izlədiniz. Çox möhtəşəm bir ə, film yaranıbdı. Mən o heyətə şəxsən təşəkkür edirəm və mən çox Sərinx xanımə təşəkkür edirəm ki, belə bir gözəl təqdimata ə, aparıcı və təşkilatçı olaraq mənim üzərimə çox böyük məsuliyyət qoydu. Ə, mən ona görə çox təşəkkür edirəm və bu Azərbaycanda ilk dəfə olaraq Fantamin filminin təqdimatı. Mən gözləyirəm və böyük ümid edirəm ki, bunun ardı gələcək və daha gözəl belə filmlər çəkiləcək inşallah. Ə, hər zaman uğurlarınızı görəy inşallah. Bu günlərlə olduğuna görə şəxsən öz adımdan və Elçin Xanlı adına sizə təşəkkür edirəm.